Bəli. O dedi ki, double tiplərdən danışdıq, boolean tipləri danışdıq. Boolean tiplər məntiqi tiplərdir. Ya true ya da false dəyəri alır. Yəni bu kompüterdə biz bir çox halda bunu istifadə eləyəcəyik. Ümumiyyətlə kompüterin o 0 1 dediyimiz şey var əslində. Yəni 0dırsə false dəyər sayılır, 1dirsə true dəyər sayılır. Aydındımı? Yəni hər Aydın. hansı birada elektrik varsa false, true-du yoxdursa false-dur. Aydındı? Məntiqi Aydın. tiplər nəsas şərtdə vəsait istifadə edəcək, nə isə yoxlayanda, nə isə statusu verəndə və s. Bir də var, burada indi char tip var, bir də string tipləri var. Elə də burada qeyd olunub yuxarıda, amma aşağıda verilmir. Char tiplər nədir, ümiyyətlər? Char tiplər hər hansı bir tək hərfləri, yəni tutaq ki, A hərfinin və ya xodırnaq içərisində bir Yəni tək simvollar yəni tırnaq içində. Gün bəli, tək dırnaq içərisində göstərilən nələrdir? E, i̇fadələrdir. Ki bunlar adlanır char, yəni xarakter. İndi də burada da var. Adım. Və bir də var burada nə? String tiplər. String tipləri isə əsasən düy tırnaq içərisində göstərilir. Məsəl üçün salam. Salam və sair. Aydındırmı? Yəni <laughs> Və bu da nədir? Öz içərisində bir dəyər saxlayır və string tiplərdə belə bir şey var ki, bunların hər birinin yaddaşda Görsünüz, bir tutduğu yer var. Görürsüz 1 bayt, 2 bayt, 4 bayt, 8 bayt, yenə 4 bayt, 8 bayt, 1 bayt, 1 bit, hətta boolean tip 1 bit tutur. Bit nədir? Bit ən kiçik ölçü vahididir proqramlaşdırmada. Yəni 8 dənə bit birləşir, 1 bir bayt əmələ gətirir. Yəni 8 dənə o ən kiçik Yaddaş birləşərək bir dənə bayt əmələ gətirir. 1 2 3 4 5 6 7, 7 və 8. Ümid edirəm 8 dənə oldu. 1 2 3 4 5 6 7 8. Bunun birinə, hər birinə bir dənə bit kimi baxsa, bunlar birləşir bayt əmələ gəlir, gətirir. Aydındır? Bəli, aydındır bu yant tiplər 1 bit yer tutur və char tipləri 2 bayt yer tutur. Yəni hər simvola görə bir dənə və bir də sonluğu var da onda slash e, 0 deyə. E, hər char tiplər e, yaddaşda 2 bayt yer tutur. Amma string tiplər, tutaq ki, salam sözü vəsail Hər simvoluna görə 1 bayt yer tutur. Yəni stringin içərisində neçə dənə simvol varsa, bu fərqi yoxdur, 1 ola bilər, 2 ola bilər, 5 ola bilər, salam ola bilər, salam 1 2 4 5 ola bilər. Hər simvola görə 1 bayt yer tutur. Aydınım? Açı? Bəli. Yəni stringin ölçüsü bu cür hesablanır. Və ümumiyyətlə data tiplər əsasən iki yerə bölünür: primitiv tiplər və ə, belə deyək, referans tiplər. Primitiv tiplər saydığımız tiplərdir. Referans tipləri isə əsasən obyektlərdən referans alınır, array-lər və sair və illə xirin. İndi on gələcəkdə də keçəcəyik. Aydınamı? OK, aydındır. Və biz hələ ki əsasən primitiv tiplərdən işləyəcəyik. İndi dəyişən yaradaq özümüzdən. Bunlara ə, nümunə olaraq qoydum. İndi keçək dəyişən yaratmağa. Dəyişən yaratmaq üçün tutaq ki, dəyişənlərin bu arada Kotlin-də yaradılmasının 2 üsulu var. Bunlardan biri budur ki, mən birbaşa dəyişənin adını yazıram. E, tutaq ki, var integer tip yaradaq, yaş bərabərdir. Yəni mən isədirəm nəyi? 12 yaş, tutaq ki, var, tutaq ki, qiyməti bərabərdir. Tutaq ki 34.5. Bədə nə mə? Və ya qətər, qiymət ə, qiymət 2 deyək buna. Bərabərdir 34.6f. Baxın, f bunun float olduğunu göstərir. Okay? Bəli. Float tipli informasiyaların sonuna biz adətən f qoyuruq. Okay? Sonra nömrə kaf nədir? biz integer integer göstərdi, float göstərdi, floatu burada göstərdim, təbii göstərdim. Okay, double budur. Bunların yerini dəyişdirəcəm. Bəli. İndi integer də özünə görə əslində belə deyim də short var, byte var və sair. İndi onları da əyaləyimin dərslərimizdə ehtiyac olarsa yazacağıq. Deməli, bunlardan əlavə bir də var nə? Hansı tip var? Deməli, string tip var. Yəni Or qiymət, tutaq ki, qiymət eləmir, A deyək. A = 2 dırnaq içərisində məsələn 50 yazırıq. Okay. Və kim? Və ya uzaq var, tutaq ki, e, burada ola bilər kateqoriya bərabərdir. Tutaq ki, bunu da artıq tək dırnaq içərisində yazıram, tutaq ki, C kateqoriyası. Ayındım? Bu da nə olur? Şərtli informasiya olur. Ayındım? üçə sor məsal üçün var status bərabərdir true. Yəni boolean bu, tipdir. OK, yazmağa ehtiyac var qarşıdan. Yəcə yəni. yəni, yoxdur, yazılır. Xeyr. OK, əla. Yəni birinci dəyişənlərin təyin edilməsi yolu budur. Burada ə, ümumiyyətlə tipı biz görürsünüz, datanın heç birinə tayf vermədik. Yəni <laughs> mən bu yaşı silib bu formada yazsam nə olar? xata ola. Xə, düzdürmü? Yox, xata niyə? String tip olacaq. Gəlin bunları yaddaşa verdik, bir də yazdıq. Ha, ha, aydındır. String. Bildim, bildim. Aydın nə mə? Okay, əks halda bucbur olmur. Eyni zamanda bu formada da. Aydın. Yəni əgər dıqnaqdadsa string tipdir. Amma burda diqqət eləməli olduğumuz nüans budur ki, bu avtomatik olaraq bildi ki, yəni verilən value-dan, verilən qiymətdən Məyin elə bilər ki, ə, bizim bu dilimizdə hansı ki Kotlin dili məyin elə bilər ki, bu nədir? Ə, bu, ə, bir bu bir integerdir, bu bir floatdur, bir bir doubledur, bu stringdir, bu chardır, bu booleandur. Aydındır? Bəli. Demə? Hətta bu 128-ə qədər bu elə başa düşür ki, bu bit byte tipindədir. Aydındır? Okay. Bəli. Dəyişənlərin təyin edilməsin birinci yolu bu. İkinci yolu ə bu arada bilmirəm bayaq qeyd elədim yoxsa yox ə, case sensitivity bidildi. Bu nə deməyəydi? Yəni belə kiçik hərfi bayaqları qeyd elədim deyəsən onu, düzdürmü? Hə, burada yazmışıq. Bəli. Yəni belə kiçik hərfə yəni həssasdır. Kod deyir. İndi keçə ə, belə deyim də integer e, təyin etmə üsulu, yəni dəyişənin digər dəyişənlərin digər təyin edilmə üsullarını. Bu məsəl üçün mən istəyirəm ki, tutaq ki, yaşa yalnız integer tipli dəyişən yaza biləsinlər. Bunun üçün nə edirəm? Buranı gəlin alım kommentə. Da bunları bir-bir print elib ekrana göstərmirəm, amma ekrana göstərmək istəsəm bizdə necə olacaq? Gəlin birini birinci print elib göstərək. print bu formada. Yaş yazsam Avtomatik olaraq nə olacaq? Bu ekranda 12-ni 12 göstərəcək. Aytdan da yəni və digərlər də eyni qayda ilə. Tamam. İndi şeylə, demək keçə indi bunu kommentə. Keçirəm. Belə. Burdan Oy, niyə belə? Yaxşı. İndi keçirəm digər hissəyə. İkinci dəyişənlərin ikinci təyin edilmə üsulu. Dəyişənlərin ikinci təyin edilmə üsulu tiplərini təyin etməkdir. Yəni o şeydə var idi, hmm, C#da, Javada int, float və s. Aldın demə? Bəli. Hı -hı. Çünki, yəni bu nə deməydi? Mən burda yaş yazmışam, düzdürmü? Yuxarıda yaş yazmışam. Yaş. Adam da gəlir, məsəl üçün yaş 12 olmalıdırdı. Tutaq ki, yaş 1 olsun. Yaş demeyə qiymət deyək. Qiymət 1 olsun bu. Qiymət 1 və qiymət 2. Kopyalayın. Qiymət 2. Və bu da 15 olsun. Mən istəyirəm indi totalı çıxardım ekrana. Print. Total. Qiymət. Total qiymət. və bir də nə print yazaq. Print qiymət 1 50 qəranması. Qiymət 2. Bakın. Və bunu yaddaşa verək. Nə nədir? Total 27. Nə nədir? 15 2. İndi mən belə edirəm. Bunu götürürəm, alıram kommentə və bir dəraram eləyirəm. Nə baş verəcək? Error. Niyas string-n integer üstə gəlmək istədi. Oldu. Aytdım, məyə hətta bunu da eyni qayda ilə verə bilər. Bu dəfə nə eliyəcəy artıq? String plus. Birləşdirir. Birləşdirmə. Bu hər yerdə eyni qaydadır. Aytdım e, amma biri string, biri integer olanda avtomatik olaraq qarışır. Və belə olan halda mən necə eləyə bilərəm ki, necə eləyə bilərəm ki, mənim bu dəyişənlərim həmişə ə müəyyən bir tipə belə edəsən və o tipə sadiq qalsın. Yəni o tipi heç vaxt poza bilməsinlər. Bunun dəyişilməz üçün dəyişilməz olsun. Bəli. Yazıram yaş, elə yuxarıdakı yaş və digər üzərləndə gedirik. İki nöqtə int sinfin adını ver. = 12. Baxaq. print int yaş. Nə deyir? Yaddaşa verir 12. Amma mən indi gəlib bura bu formada eləsəm nə baş verəcək? avtomatik olaraq error verəcək. Niyə? Bəli. Burda bunu integer tipdə təyin etməyimə baxmayaraq string kimi göstərmiş. göstərir. Bəli, doğrudur. Oke, bax burda yazılıb. type type, type integer Jesus. Yəni armasıb olmasına keçib görə bilərdir. İndi keçək digər hissəyə. <laughs> Deməli, eyni şey float üstündə keçərlidir. Məsələn, yazırıq, gəlin elə belə eləyək, kopyalayaq, vaxt itirmədən buranı kopyalayıb yapışdıraq aşağı. Yəni ya, doğru yazılış forması budur da. Yox, təhlilə bildirmək. O, ə, demək, yanlış olar, o formada demək yanlış olar. Çünki, ə, belə deyim də, o bizə baxır. Əgər həm şeyin icur olmasını istəyiriksə, OK, bu cür yazmalı. Yox, əgər istəmiriksə O başqa ojan. Yəni ehtiyac olur float baxın qiymət double sonra ad string e, kategoriya char okey bu da nədir boolean okey mi run eləyək işləyir. Aydındır? Burda harda sə hə, yaşı ha, bunu. Sual var mı? Xeyr. Okay. Deməli bu bizim bu cür yazılışımız da var. Hə, bir də indi bir şey yoxlayaq. Biz axı bayaq dedik, hardaydı? Byte tip var, sort tip var. Düzdür mü? Byte tipində Hı. gəl bir dənə dəyişən təyin eləyək var. Ümumiyyətlə dəyişənlər çox önəmli bir, e, belə deyim də, e, məsələdir. Tutaq ki, e, bizim e, ümumiyyətlə proqramlaşdırmada performansa təsir edən əsas iki məsələ var. Bir yaddaş performansı var, bir də ki, zaman performansı var. Dəyişənlərin doğru seçilməməsi yaddaşa da təsir eləyir, yaddaş performansına da təsir eləyir. Eyni zamanda layihənin işləməsinə, yəni onun zamanına da təsir eləyir, işləmə zamanına da təsir eləyir. Aydın dama? Ona görə də açıq diqqətli olmaq lazımdır ki biz necə eləyə bilərik ki dəyişənləri məsəl üçün indi əgər mənim tutaq ki yaşım var da tutaq ki yaş userin yaşını təyin eləyəcəm bərabərdir tutaq ki 12 qoymuşam bu avtomatik olaraq hansı tipdə götürüləcək byte tipində düzdürmü çünki baxın 128 227 yəni əgər orada <coughs> İti, minimal ölçü yaratmaq lazımdısa nə gərək var ki, orada ə, belə deyim də 3000 3000 deməyə 32000 datanı özündə saxlayan, yəni 32768-i, yəni özündə saxlayan ə, dəyişən qədər yer ayırıq. Yəni belə deyim də nə gərək var 1 bayt yer ayırmaq var ki, indi 2 bayt yer ayırıq. Aytdan da sıravçılıq cəhətdən düzgün o... deyirəm asında yaddaş israfçılığıdır. Bu performansa bir bayt önəmli deyil. Amma o bir baytlar yığılanda həqiqətən böyük layihələrdə yetərincə problemlər çıxardır. Ona görə diqqət lazımdır. Burada belə eləyə bayt tipində bir dəyişən təyin də elədim və print elədim bunu yaşı <laughs> ya. bura. Bəkin. Bəndə. İçə yazmışam bura. Onu 2 eləmirəm bura 0 19 eləyək ki, qəfərlənsin. 19 çıxdı, düzdürmü? Byte-ın ölçüsü nədir? 127. Belə çıxır ki, bu 127-dən yuxarı saxlanmamalıdır özündə, düzdürmü dəyişin. 190 yazdıq, control shift-dir eləyirik, avtomatik olaraq nə oldu? Error. Görürsüz, 128 keçdi artıq. Bəli, 128, yəni o verilən ölçünü keçdi. O bayraqları int yazırdıq biz bura. Amma int bəli. götürəcək də bu, düzdürmü? Mən ona diqqətli olmalı olduğumuz mövzu. Integer yazanda bura avtomatik olaraq o çox böyük count götürür özündə. Görürsünüz necə böyük count götürür? 4 baytlıq yer götürür. Amma mən bura gəlib e, byte yazanda isə artıq 127-dən yuxarı bu həm də ki bir çox şeylə təsir edir. Məsəl üçün mənim dəyişən user-in yaşı var, hər hansı bir tutaq ki nəsə satıram da, düzdürmü? Yaşı var. Yaş 127-ni adətən keçmir əksər hallarda. Və vaxta sort k 32000 qoyaram. Amma ə, gətirib belə bir yaşa dəyişən mənim səhtmələri yanlış olar. Ona görə bunu kontrolda saxlamağınız vacibdir. Aydındır? Yəni. Kim? Dəyişənlərin ümumiyyətlə ə, bura qədər nə sual var? Xeyr. Heç nə. Əla. İndi bu ayaqları iki funksiyadan danışdıq. Print və print ln funksiyasından, düzdürmü? Yəni yenisini sıxmaq və keçməmək məsələsi. İndi bundan danışım. Deməli, ümumiyyətlə funksiyaların içərisində, məsələn, bayaqdan ekrana bəzi informasiyalar yazıramda, tutaq ki, var yazıram. Bu adı ad olsun. Ad olsun tutaq ki, Nə Əli və var yazıram. Olsun nə? Bir də yaş olsun. Yaşı da olsun tutaq ki 34. Birsa İndi mən istəyirəm ekrana çıxardım ki, əlinin 34 yaşı var. Okey. Əlinin yani. 35 yaşı var. Bunu necə yazıram? Print. Print. Ad. Üzdüm. Bəli. Yani, ad gel tamam, Gəl. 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 Yaşı. Gəl. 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 Pilos 34, düzdürmü? Yəni yaş olmalıdır, düzdür? Və yə var. Belə yazmalıyam da, düzdür? Düzdür. Görək nə baş verir. Deməli, control shift. Nə baş verdi? Əli Əlinin, hə, burada. Bir döndəmən elədik. Hmm. Aha. Burda da bəli. İstə gəl. Aha. Əlinin 34 yaşı var. Okay. 1-ci üsul bu. Amma qarışıq üsuldur da, düzdürmü? Eyni şey print eləni üçün Gözlüm. də. Düzdür. Tamam. Yazıram print elə. Vay. Ya, yəni eyni şey digəri üçün də keçərlidir. Görürsüz? İndi belə eləyək. Bu 1-ci qarışıqdır nisbətən gələn belədir. Bunun ikinci yolu budur ki, yazıram ki print və içərisinə yazıram dırnaqda Əlinin 34 yaşı var. Belə bir şeydir, düzdümü? Stringimiz budur. Əlin yerinə adı olsa, yəni ad nədirsə o gəlməlidir, düzdür? Bunu belə eləyirik. Dollar işarəsi ad avtomatik olaraq o başa düşür ki, nə deməyidir bu? Aydın demə. 34-ün yerinə də dollar işarəsi yaş. Bu da bayaqki ilə eyni nəticəni verəcək, amma daha oxunaqlıdır. Görürsüz? Aydın demə. Bəli, bəli. Yəni String line. Dollar burada nə ilədir onun, müəllim? Dollar işarəsi yazılan ad var, ədəm e? dəyişən qiyməti, yəni getdi ad dəyişənini tapdı, yəni dəyişən olduğunu ifadə edir. Getdi dəyişən olduğu yoxdur və gətirdi nə ilədir? Yerinə qoydu. O şeydə C# da və Python da da bu var. Nöqtə format yazırğının sonunda boş. Aha, bəli, bəli. Go.format. Buraməsə 0 yazıram, vsay. Aydındımı? Bu daha bu daha rahatdır. Bəli, təbii ki, daha oxunaqlıdır, daha rahatdır. Yəni bu hara, bu hara. Aydındımı? Okay? Yoxsa təkcə adı çıxartcaydı ora ki, yenə də adının, amma mən istədiyim o əsas dəyəri çıxarmaydı ortaya. Dollar işarəsi onu mal oldu olsaydı elə olmasaydı baxın bəli çıxacaq adının yaş yaşı var ha demə bəli dollar şəklində ordakı dəyişən olduğunu ifadə edir buna formatlamaq deyilir da dataları formatlamaq aydındım formatlamaq hə? bəli bəlkə indi keçək digər tərəfə digər tərəfimiz nədir bu arada mən burada bir su yoxlamaq istəyirəm bunu heç yoxlamamışam amma bəzi dillər bunu dəstəkləyir görün belə bir şey varmı burada bir dəqiqə bunu o bu, kopyalayın də bunun aşağı hissəsinə yapışdırım. Bunu heç yoxlamamışam. Bu meydana eləyir. Burda bunun əvəzinə vergül qoyub yazanda görəy nə baş verir. Pisad cind dağılma gəldi. Hə, dəstəkləmir. Yox, dəstəkləmir. Okay. Mənim hə, kandidat argument halat argument qəbul etmir. Okay, tamam, problemdir. Sadəcə bəzi JavaScript-də amma deyəsən dəstəkləyir onu items JavaScript ilə fəsadla dəstənlər, burada dəstəkləmir. Okay. Bəli. Heç ağlıma girməmişdi bu yoxlama. İndi İndi keçək digər tərəfə. Deməli, formatlamağın birinci yolu bu. Mən yani... bir dəfə prosesə sual verim. Bu mən dəftər tutmuşam burada siz ya yo bildirə bilərəm. Mən bura qeydiyat aparmalıyam, yoxsa baxam, sonra baxam, eləyərəm baxam, onu. Yəni əsas fokuslanın dərsdə. Ümumiyyətlə mən dərsdə dərsizi izah eləyəndə və ya nəsə yazanda çalışın fokuslanın. Yəni heç nə qeyd eləməyin, oldumu? Video daha yaxşı. yaxşı. Düzdür, daha yaxşı. Düzdür. Oke. Okay. Çünki fikriniz dağılmasın. Həm də tam başa <laughs> bilməyəcəksiniz. İndi keçək. Ya. İkinci formatlamada ikinci video üsulu var, onu da göstərəm. İkinci üsul nədir? Tutaq ki mən yenə burdan belə eləyirəm. 2 dənə meyvəm var. <laughs> var alma. Almanın kütləsi yazıram. Almanın kütləsi bərabərdir, tutaq ki nə qədər 34 ton alma varımdır. O kimdir? Okay, Məni. Sonra bir də yazıram. var, ta ki heyvan. Kütləsi bu dəfə belə yazdım. Biraz da də bu dəfə fərqli yazdım. Məsələn 17 ton. Okaymi? İndi mən bildirmək istəyirəm ki, mənim cəmi neçə ton meyvəm var. Okaymi? Və bunun üçün Bəli. bir neçə yol istəyə bilərəm. O yolları indi bir-bir deyim. Deməli, yollardan biri budur ki, mən belə bir şey eləyə bilərəm. Var. Cə, mən istəyirəm ki belə bir yazı çıxardım də ilk olaraq ondan. Mmm, deməli yazıram print deyirəm ki mənim cəmim 34 + 17 neçə elir? 0 1 yadda 4 51 o. 50 50 ton meyvəm var. 50-nin yerinə də sadəcə 34 + 17 çıxmalı. Aydındırmı? Okay. Yəni, eee, meyvələrimizin cəmi məsəl üçün bura indi 18 eləsən, burada 51 olmalıydı. Aydındırmı? 52 oldu. 52 məndə. 18 + 52 düzdür. Doğrudur. Bəli. Əslində 51 idi. Düzdür, düzdür. Bəli. İndi nə edirik? Deməli, e, belə bir şey edirik. Ə bunu burada dinamikal hazırda 52 yaza bilərəm amma dinamik deyil, düzdürmü? Mən almalarımın kütlə, meyvə almanın kütləsi və meyv, meyvələrin kütləsi artdıqca bu öz növbəsində nə olacaq? Yox, aşağı hissədə artmalıdı. Məsəj art artmalıdı. Aydındırmı? Məsələn 19 Həni. olsa, yenə artmalıdı, çıxmır. Aydındırmı? Bunu ciddi deyirəm. Gəlirəm, 2 yol var bunun üçün. 1-ci yol budur ki <laughs> var yazıram və yazıram cəm bərabərdir Ə, alma kütləsi plus heyvanın kütləsi deyirəm ki bunları cəmlə. Anladınmı? Bəli. Və bura gəlirəm nə edirəm? Belə bir şey yazıram cəm. Suma yazırsın. Bəli. Avtomatik olaraq o nə edəcək? 53 ton. Buranı məsələn 58 dəyişlik olsa özü dəyişir avtomatik. Avtomatik olaraq hesablayacaq. Birinci yol budur. Burda amma nə elə deyim, mən bir dənə cəm adlı əlavə dəyişən istifadə elədim də bu da skopun kirlənməsidir. Yəni nə gərək var? Əgər bunun alternativ yolu varsa, əlavə dəyişənə ehtiyac varmı, yoxsa yox? Mən baxıram ki, xeyr, nə gərək var. Bir dənə burada işlədirəm də, bu cəm başqa bir yerdə işlətmirəm. Hə, başqa ardəsi istifadə etsəm eləyərəm, amma hal-hazırda ona gərək yoxdur. Aydın dama? Bunun üçün deyirəm. Bunun üçün buranı alıram kommentə qardakın. Belə bir yazılış üslubundan istifadə edirəm. Dəm yerini silirəm. Burda bir də nə belə bir mötərizə açıram, blok mötərizə. OK? Bəli. Burax blok mötərizə açdıqdan sonra keçirəm digərisə yazıram ki, almanın kütləsi üstəgəlsin heyvanın kütləsi. Bunu eləyəcək. Baxaq. Yenə 57 çıxartdı buranı artırara, azaldıra. Yenə nə eləyir? 52. Görürsüz? Heç bir dəyişəndən istifadə etmədən birbaşa burə əməliyyat yazdım. Bunu necə elədim? Yenə dollar qoydum. Dollar qoyanda dəyişən olarardı, düzdür? Amma Bəni. dollar blok mötərizə qoyanda bu blok mötərizə adlanır bu arada bunun. Aydın mı? Blok mötərizə hansı əməliyyatı yazmışsa onu hesablayıb bizə nəticəsini qaytarır. Okay? Bəli. Sual varmı? Xeyr, sual yoxdur. Dəyişənlər təyin edilməyin bir yolu budur. Dəyişən təyin, edə, dəyişən təyin edərkən bir də diqqət etməli olduğumuz bəzi nöqtələr var ondan. Məsələn, biz dəyişəni tutaq ki, təyin edirik. Var. İmad bərabərdir 10 minut. Doğurdu? Yəni int int yaddaşa verirəm. 10 çıxdı. Sonra aşağıda gəlirəm. Təzədən yazıram. Təzə eyni adlı qiyməti bir də yaratmağa çalışıram. Baxın. bərabərdir 45. print qiymət. Nə baş verəcək? Error. Bence düzgün deyil. Təbii ki Əl sən artıq qiymət adı. RAM-ı bir dəfə adlandırıbsan. RAM-da bir yeri yer tutun yer sən artıq. Adlandı, bəli, yer tutmusan. Bəs belə eləyə bilərəmmi? Var yazmadan? Okey, bəli, eləyə bilərəm. Nə nədir? Burda qiymət ha, hə, print eləyəcəyik gəlin. LN. El 16.6 yazsın. Alt-altə yazsın. Ayır. Bu 10.45. Deməli, mən bir dəfə təyin etdikdən sonra onun qiymətini istədiyim qədər dəyişə bilərəm. Amma bəli amma tiqətə 0.45.5 yazsam nə baş verəcək? Ə, e, double də artıq. Niyə? Niyə? Deyir mən sənin üçün yaddaşda işte integer üçün yer ayırmışam. Qarda idi. Yəni nə qədər? Ə, e, maksimum 4 bayt. 4 bayt. Sən məndən double -dü. 8 bayt istəyirsən. Yəni belə deyim də, bir data tipı pozmusan. Aydındırmı? Bəli. Yəni e, sən ona görə də elə mən ora ney niyərlərəm mən lisətmə apara bilmərəm. Yəni klassı dəyişmişəm, obyekti dəyişdim burada. Bu yanlışdır. Oke, buna diqqət etməlisən. Qiyməti bir dəfə təyin etdikdən sonra onun qiymətini ikinci səfər dəyişəndə hansı tipdə olduğunu nəzərdəə malik olmalısan. Bu type safety gedir. Yəni typun qorunması gedir. Aydındım? Oke. Tamam. tamam. Deməli belə. Bura ilə bağlı xüsusi bir şey varmı? Bir şey deyim, müəllim, sual kimi. E, e. Məsələn, burada biz yuxarıda variable verib e, yazmışdıq almanın kütləsi və heyvanın kütləsi ayrı-ayrı variable-da vermişdik. Onu bir variable-in içində e, vergüllə vermək olar? E, primitive tiplərdə yox. Yəni, yəqin ki, belədir sizdə. Bir dəqiqə qoyalım bunu kommentə ə belə deyirsiz də, çox böyətmə var. A yəni. bərabərdir 12.40. Məsələn 56 belə? Yox, nöqtədən sonra 56-ya da bir dənə dəyişən veririk. A bir dəqiqə, bir dəqiqə. B, B məsələn. B bərabərdir 56. Bu artıq özü anlayışdır. B bərabərdir 1.56. Bunu deyirsiz? Yəni baxın, buna C# də si icazə verir, amma burada icazə vermir ha o soruşurdum. Kotlin vermir burada icazə. Qətiyən icazə vermir. Ümumiyyətlə Kotlin-də dəyişənləri təyin edərkən ha o qonda demə, yaxşı mövzudur. 1. bu cür yazılışa icazə verilmir, qətiyən. Aydındırmı? 2. ikinci məsələ odur ki, e, belə deyim də, e, mən fərqi yoxdur ya, burada 56-nı string də yaza bilərəm. Məsəl üçün belə də yaza bilərəm. Salam. Yenə buna icazə. Yəni Kotlin bu formada yazılışa icazə qəti vermir. Amma e, diqqətdə var int A = 5.0, B, B = 3, F = 6 şəklində gedə bilərsən. Amma burada o ben. Tamam. İcazəli deyil. İcazə verilir, bəli. Çünki hər bir dilin özünə məxsus belə dem də bir yazılım mətni var da. İndi keçək digərinə. İkinci icazə verilməyən məsələ. C#da buna icazə verilir. Var A. Keçir aşağıda. Oy. A keçir aşağıda yazır ki A bura mënimsədir artıq onu. Bəli. Sonra yazır ki print A. A. Çatda bunu icazə verir, götürür. C++ da verir buna icazə. Doğrudurmu? Bəli. C dilində icazə verib. İcazə vermiş. Eee ona verir icazə verib. Niyə? Çünki e, belə deyim də, e, sən deyirsən ki, burada var A yazmısansansa, var A yazmısansansa, mən ona bir yaddaşda yer ayırmalıyam. Okay, mən buna hansı tipdə yer ayırım? Onu ayıra bilmirəm. Aydındır? Aydındır. Okay. İndi mən sual yəni. verim. Burda dilin əsas şeyi var da, belə deyim, nə deyirlər? Ona prinsipləri var ki, onları biz gözləməliyik. Bəs mən bu formada yazsam nə olacaq? Bu formada yazsam? Artıq ki, bildirirsiniz burda. Bəli. Artıq nədir? Ki, o nədir? Çünki bu integerdir. Baqları verməyəndə Baqları verməyəndə o anlamırdı nə etməli idi. Aydındır mı? Bəli. Yəni ki, amma artıq anlayır ki, bu nə ilə məldir. Aydandır. Bəli, artıq harda a yazsaz, o anlayacaq ki, bu integerdir. Integerdir. <laughs> amma indi bilmir ki, mən ona nə qədər yer ayırım. Burada deyir A təyin elə. Deyir ki, adə şam təyin elə. Elə bil mən sizə deyirəm ki, ə, düş aşağıdan bir şeylər alın. Get marketə bir şeylər alın. Tamam. Amma bilmirəm nə marketə alın. Marketə gedin, bir şeylər alın. Bəlkə mənim alacağım şey tondandır. Bəlkə mən özümdən çanta götürməliyəm. Bəlkə heç başqa şey heçinə götürməli deyənəm qeyrəməyənlikdə, düzdürmü? Proqramlaşdırma qeyrəməyəni sevmir. Aydındımı? Amma çiyə nə yeyir əvəzində deyir ki, mən əgər desəm ki, get marketdən yumurta al, amma neçə dənə al o deməsəm, integer olduğunu desəm, ə, bu avtomatik olaraq bilir ki, bu maksimum nə qədər yumurta istəyə bilər, 1 klikdə, tutaq ki, 8-dan. Aydındımı? Bəli. Ən üst tipini müəyyən elədim də mən nə alacağam? Ha belə olanı aldı avtomatik olaraq nə olur? İzin verir ki, şeyd. Get istifadə elə. Aydındır? Aydındır. Oke. Okay. Sual var mı? Xeyr. <laughs> tamam. <gülüyor> İndi keçək digər məsələyə. Mən istəyirəm Əslında istəyirəm qlobal dəyişənləri filan izah edim, amma vaxt az qalıb və yetərincə mövzu dedim, indi belə deyim də, bu geniş məsələdir, biraz bunları tam qavramaq lazımdır. Yavaş-yavaş mən sürətləndirəcəm məsələləri, belə deyim də, əsas şeyləri də, mövzuları. Amma qlobal dəyişənləri növbəti dərslə izah eləyəcəm. İndi bir də nə istəyirəm ki, constantlarnan, bir də exceptionlar var, onları izah eləyim, yekunlaşdıraq. Həkim. Tamam? Bəli. Çünki bu mövzular düzdür. Burada biz kod yazırıq əslində. İndi burada keçdiyimiz mövzularla yetərincə proqramlar işləyə bilər. Amma növbəti etaba istirəm o qlobal və çünki orada klassdan göstərməliyəm bəzi şeyləri, klass və funksiya ilə geniş çəkəcəksəm. Yəni detallı izah eləmək istəyirəm bunu. Aydındır? Const kesecəyində 3.45 idi o, nə idi saatlarsa? Nə? Yo yo. Const. O, o bir nümunə. Nə? Amızdonda bu minunud 10 ml. Azərbaycan tamamilə başqa bir şeydir. Deməli izah eləyəyəm Naratov. Deməli baxın Kotlin-də bir dəyişən təyin edirəm. Tutaq ki var, qiymət. bərabərdir tutaq ki 10 ml. Okay? Yəni və gəlirəm ki qiyməti qiymət print eləyirəm, yaddaşa verirəm, 100 on, manata çıxır. Düzdür? Sonra elə olur ki, aşağıda qiymət dəyişimi baş verir. Tutsaq ki, olur 50 manat. Və mən yenə print eləyirəm. Qiyməti yenə verirəm. Qiyməti yenə verirəm və avtomatik olaraq qiymətin dəyişmiş olur. Ay, bərabər qoymağı yaddan çıxartmışam. Yadda olmaq lazımdır. O şeydir. Bu qiymət kimi dəyişənlər üçün keçərlidir. Amma bəzi dəyişənlər var ki, onlar bir dəfə təyin edildikdən sonra onların qiymətini heç vaxt dəyişmirik biz. Sabitlər deyilir də buna. Məsələn olaraq buna biz verə bilərik e, hər hansı, məsələn, e, riyaziyyatda var ya pi-dədir, 3.14-ü və ya da misal olaraq verə bilərik ki, e, adamın doğum tarixi, doğum tarixi nə vaxtsa dəyişir adam. Əgər hey. Düzdür məhsul aid nömrələrdir. Bəli, aid nömrələr ola bilər, doğrudur. Və ya hətta nə ola bilər burada? Maşının nömrəsi ola bilər. Yəni bir sözlə də yalnız bir, və eyni zamanda hər hansı bir kart yaratmışıq, bank kartı, bank kartının nömrəsi ola bilə. Yəni bunlar bir dəfə təyin edildikdən sonra onları daha dəyişməyə icazə verməməliyik. Aydındırmı? Bunları biz dəyər konstant dəyərlər. Biz əslində bunu burada da eləyə bilərik. Yəni varla da yaza bilərik. Təbii ki, bu xüsusi açar söz var, amma varla da yaza bilərik. Amma varla yazanda bizim özümüzə qalır da bunu kontrol eləmək. Yəni bir növ insafa qalır, şansa qalırıq. Aydındırmı? Okey. Onda yəni, arxada gedən bəzi məsələlər var ki, orada da bizim işimizə yaramır. Amma mən bu formada eləyə bilərəm. Tutaq ki, qiymət heç vaxt dəyişməyəcək. Yazıram var. Qiymət demək doğum tarixi. Doğum tarixi bərabərdir 1996 tamam print ln doğum tarixi bu belə eynisini aşağı kopyalayacağam Hər zəliyə ortada prosedurlar var və bir də doğum tarixini verirəm. Ortada proqramçılardan biri, iki bir səhv fərqi yoxdur. Yəni bu günləri bu arada proqramlaşdırmada olursunuz. Siz yazırsınız kodu. Bilirsiniz bunu konstant. Özünüz dəyişə bilməzsiniz. Yəni dəyişməzsiniz zətn heç vaxt bu doğum tarixi. Amma sizdən sonra gələn proqramçı olacaq. E? Həmin o Aynen. proqramçı sizə garanti verə bilməzsiniz yəni, ki, o dəyişməsin. Aydındırmı? Yəni adam diqqətsizlikdən də dəyişə bilər, bilə bilədə dəyişə bilər. Aydındır? Doğum Aynen. tarixi bərabərdir 1997 isə. Verəndə 2 dənə doğum tarixi çıxır. Amma mən bunu valyassam ay dinləmə. Avtomatik olaraq errorun nə olacaq? Gözümə görsənəcək ki, sən nəylibsən? Konstanta dəyər təyin eləyibsən və onu təkrar məylibsən, dəyişdirməyə çalışıbsan. Ay dinləmə. Görürsüz? Bəli. Bu nə deməkdir bu? Bu konsentdə konstant var. Yo, səyin konstant var. Bəli. Orda ilə yazılır, const yazılır. Orda kalıb da yazılır. Bir açar sözdür. Yəni şeyin necə deyim? Hmm, Kotlinin bir sintaksisi var. Necə if else var. E? Baxın, onun kimi bir pis. Aydındım? Yəni əgər mən ə, sabit bir dəyər təyin etmək istəyirəmsə, literal təyin etmək istəyirəmsə, nə edirəm? const dəyərlərindən istifadə edirəm. Hə. Avant, avantajı nədir bəs? Bu bizə tam sadəcə dəyişməmək üçün əsas özəlliyi dəyişməmək üçün icazə verir. Amma digər kənar özəlliyi var. Onu da deyək ki, yaddaşda daha az yer tutur. Daha az yer tutur deyəndə belə dem də, yaddaşda daha az yer tutmur. Digəri ilə eyni yer tutur. Sadəcə onu mivar manipulyasiyası açığı eləsən dəyişəni, yəni dəyişə Həm. aktivələsən, həmişə getsin kontrol eləsən ki, ayda bunu görəsən qiymətini dəyişdirərmi yoxsa yox. Ayda anlamısan? Ya da ki, bir də dənə elə beyninə qoyursan ki, bu sabitdir. Adındımı? Yəni belə insan modeli üzərindən baxsaq, sadə model deyək də ona. Ki, əgər ə, biz tutaq ki, fərz edək, bu Kotlin-in kompaylerı yığıb, bilmir ki, doğum tarixi dəyişib yoxsa yox. Həmişə bunu ə, dəyişməyə. Çünki o dəyişmə əməliyyatı var, o plus, minus, o özü arxada böyük bir prosedurdur. Böyük bir funksiyadır. Adındımı? Toplama və çıxma bizim üçün çox asan gələ bilər, amma böyük bir funksiyadır. Adındımı? onu yerinə um. qidəmək üçün, yəni icra etmək üçün bir funksiya işlətməyimiz lazımdır və biz vali va deyəndə, yəni konstant olduğunu təyin eləndə bu rahatlıqla nenir, artıq bilir ki bu sabitdir, yəni dəyişməzdir və onun üzərində digər funksionallıqları işləmir. Belə Mənim ifadə eləyəcəyim bu qədər. Məncə bu günlük bu qədər yetərli idi. Çünki yetərcə material var, not almaq üçün yetərcə mövzu var. Nə sualınız var? Sualım buna aid, yəni bu mövzulara aid yoxdur demək olar. Çünki köhnə dərsləri xatırlatdınız mənə. Ayılandı. Mən də əzədən baxacam bu dərsə. Zaten bilmirəm alla bir müddət elə demək olar ki, proqramlaşdırma bir-birinə oxşar dillər. Bir müddət C#dakı sintaksisə bərabər gedəcəyəm. Məsələn, sintaksis C# bildiyiniz üçün C# üzərindən nümunələr verəcəm. Məsələn, əgər başqa dil bilirsinizsə, onda da demədən oradan da, var. yəni bəzən olur. Məsələn, bəzi şeylər var ki, C#da yoxdur, amma Pythonda var. Məsələn, və ya var, və s. Bu arada bir şey deyim, errorlar çıxanda erroru buradan görə bilərsiniz. Aydındımı? Vəçi bu hissə də informasiya verməsində problemin səbəbini sizə izah eləyir. Tamam. İndi gəlin bir də problem çıxardaq və run eləyə. Run eləyəndə avtomatik olaraq problemi hissə dedi. Aydındır? Və burada deyir ki, neçənci sətirdədir. Baxın 100-cü sətirdə problem olduğunu deyir. Hətta burada bax, baxın bu hissə var ya, bu hissədə mən musla klik eləndə məni birbaşa ora aparır. Baxın kursoru bura qoyuram. Bura klik eləyirəm, birbaşa məni problemin olduğu hissəyə aparır. Aydındı mı? Bəli, bəli. Yəni burdan da baxa bilərsiz. Va canət deyir. Burda baxın burda da mesajı verib. Geniş-geniş izahlar verib. Yəni debug eliyəndə bu hissədən girib ya da bu hissədən girib informasiyaya, yəni prosedurun necə getdiyinə baxa bilərsiz. Sual varmı? Bəli. Sualım xeyr. Ökə. Sual i̇nşallah yaxşı gedər. Oldu. Əla. İnşallah davamlı formada bu formada gedəcək dəstərə baxarsınız, nə sual olsa, ə, ətraflı deyərsiz, təkrar eləyərik. Oldumu? Oldu müəllim. Oldum, okay.